Moskvada beynəlxalq turizm sərgisi və forumu keçirilir. Tədbirdə Azərbaycanın turizm imkanları və yeni marşrutları haqqında da təqdimatlar olacaq. Ətraflı məlumatı bizimlə birbaşa bağlantıda olan xüsusi müxbirimiz Zakir Musayev bizə çatdıracaq. Hər vaxtınız xeyir Zakir, eşidirik sizi. Hər vaxtınız xeyir Lalə, həm sizi, həm də tamaşaçılarımızı salamlayıram və əvvəlcə istərdim tamaşaçılarımıza sərgi barədə qısa bir məlumat verim. ODIX 2021 beynəlxalq turizm sərgisi Rusiyada turizm sənayesi üçün ümumiyyətlə önəmli sərgilərdən hesab edilir. Bildirim ki, burada sərgi çərçivəsində turizm əhatə edən şirkətlərlə yanaşı həm bir sıra sənədlər də imzalanacaq ki, bu da ölkələrin turizm imkanlarının tanıdılmasında vacib və mühüm rol oynayır. Sərgidə tur operatorlar, aviaşirkətlər, beynəlxalq onlayn sifariş sistemləri, qlobal otel şəbəkələri, həmçinin milli turizm ofisləri və dünyanın hər yerindən olan turizm şirkətləri təmsil olunur. Ölkəmiz isə bu sərgidə Azərbaycan Dövlət Turizm Agentliyi ilə iştirak edir. Təxminən bir neçə saat sonra sərgi çərçivəsində ölkəmizin turizm potensialından bəhs edən Azərbaycanın turizm imkanları və yeni marşrutlar mövzusunda açıq müzakirələr keçiriləcəkdir. Dialoq formasında keçirilən toplantıda turist axınının bərpası və Azərbaycan Dövlət Turizm Agentliyinin bu istiqamətdəki fəaliyyəti, Rusiya ilə sərhədlərin açılmasından sonra turizm və səyahət sektorunun inkişafı, Rusiya turizm sektoru ilə əməkdaşlıq, habelə Azərbaycanın əsas turizm məhsulları və yeni istiqamətlər ümumiyyətlə və bu kimi digər mövzular müzakirə olunacaqdır. Qeyd edim ki, pandemiyaya baxmayaraq ölkələr turist axınının tez bir zamanda dərhal olacağına ümidlidirlər və bu sərgidə şəxsi müşahidələrimdən də deyə bilərəm ki, həqiqətən də ölkələr turistlər üçün darıxıblar və sadəcə inanmaq qalır ki, tezliklə bütün istiqamətlər üzrə reislər bərpa olunacaqdır və insanlar rahat şəkildə turizmə cəlb olunacaqlar və səyahət edə biləcəklər. Sərgi barədə sözsüz ki, ətraflı reportajımız olacaqdır xəbərlərin növbəti buraxılışında. Hələlik isə mən çatdırmaq istəyirəm. Bunlardan ibarət edəm. Lalə, söz yenidən sizdən. Təşəkkür edirik. Xatırladaq ki, bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Zakir Musayev Moskvada keçirilən beynəlxalq turizm sərgisi və forumu haqda məlumatları çatdırdı.